Həm indi, həm ötəç boyunda güc qızların əlində idi, yox oğlanların əlində. Bu ki deyirlər güc, bəli, bu fərd rəis cümhur gəlib olubdur, səyyasdır, muxtəridir, zətdir. Bunlar hamısı kişi olur. Hamısı deməyək, çoxu kişi olur. Amma der vaqa güc qızlar, xanımlar və arvadların əlində olubdur. Baxın, o ya ibtidai zamanlardan arvadlar bir siyasət götürdülər. Nə mənə siyasəti? Bunlar dedilər, o kişilər gücüz var, gedin avlayın, gətimizdə yeyək. Kişiləri yollayırdılar avlamağa, bunlar gedilər. Hələ bir xas dircini avlayırdılar, gətirirdilər, geytərirdilər. Bunlar da nəhayətən, arvadlar da nəhayətən pişirirdilər və bahəm yeyirdilər. Bu sistem arvadların nəfinədir da. Tərəf otur evində, kişi gedir, işləyir, avlayır, gətirir, bu pişirir, nəhayətən yeyir, tutuldu getdi. Bir da uşaq vardı, ondan başını qatır. Bu təbiətən arvadların, bu sistem arvadların nəfinədir. Bu sistem öz yerində qaldı və indi hələ bəzi dalda qalan camiələrdə də bu sistemin idaməsi vardı. Bu sistem elə qabağa gedir. Elə ki, arvadlar odublar, kişilər işləyirlər ki, bu dənə bədəvi və ibtidai bir sistemdir. Bu bais oldu ki, eşikdən baxan bir vecihəyi bunun zehnində der vaqə tədayi eləyə ki, kişilər arvadları işləyirlər. Elə biz kişilər arvadların işləyəni olduq. Bais oldu ki, camiədə arvadların dəyərləri yuxarı gedə. Buna görə ki, kişilər bəzi camiələrdə, bəzi borhələrdə qeyrət saxlayırdılar arvadların üstündə ki, onlardan miat olarlar. Necə qarışqa məlləkədə miat olur, qoymur çıxı eşiyə, biz də onları özümüzə xanım bilirdik, onlardan miat olduq. Giclik daha, yaxşı bizat dəfşəm indi məsələn deyirəm, yaxşı bizatdır, düzdür, tarixi deyirəm. Amma giclikdir bu. O da insandır, mən də insanım. Fəqət daha fiziolojiki bir fərqimiz vardır. Ondan sonra heç bir ayrı fərqimiz yoxdur. Elə ikimiz də insanıq. Bu işi görmüşük cəmiyyət geçmişdə bu giclikdir. İndi deyirəm, tövsiyə tapılmış ölkələrdə və Çində, Koredə ayrı bir ölkələrdə islah olubdur. Kişilər arvad baxan müsavidir. Sən rəbt yox, bu fəqət fiziolojik fərqi vardır. Elə bu da eşki, bu da eşki. Evdə bu da köməkliyi, bu da köməkliyi, rəbt yoxdur. Yaxşı. İndi amma güc hardan camiədə, bəxüsus bizim camiəmiz bir dənə bədəvi və ibtidai camiələrdəndir. Güc qızların üstündə. Necə qızlar? Əgər siz türkü dilini satsaz, türkü dilinə dəyər verməsəz, türk dili öləcəkdir. Rəbti yoxdur ki, mən nə dildə danışam, mənə oğlan. Mühümdür ki, siz qızlar nə dildə danışırsınız camiədə. Camiənin dayanmağı, qalınmağı sizin çiynənizin üstündədir. Yox, oğlanların çiynəninin üstündə. Əgər şərəfiz vardır, əgər özünüzü məsul bilirsiniz türk dilinin üstündə, türkü dil danışın.